bayram günde gözledim ki Abbas sen gel gel. Tezden ikinci defa karşı salıblar. Bu düzgünlüktü. Boş makaronla, boş neyle dustak dolanır. Yaxşı bunu eləyirsən, sonra da ihsan verirsən. Yığdığın yüzlerle günah eləyirsən, minlerle günah eləyirsən. Ay oranın müdürü tezeden iftar sürfəsi verirsən. Onun da oranın dustağı dedi. O iftar sürfəsi kabul olar ya olmaz. Dünyasında kabul olmaz. Abbasın aclıq aksiyası keçirməkdə məqsədi olub ki, öz evlərindən məhbusları, ərzaqların gəlməyinə qadağı olunub. Axırıncı dəfə yanvar ayında, yoxsa fevralın əvvəlləri gedib ərzaqlar. Yaxşı, bu ərzaqları qadağa qoydun. Bu məhbuslar bir makaronla işıq, günəş görmürlər, hava görmürlər, vitaminli, qidalı bir necə deyim, təam yemirlərsə, bu məhbuslar necə sağlam qala bilərlər? Orada deyirlər, et sağlam, evdə qal, sağlam ol. Bu içəridə necə sağlam qala bilər ki, bir halda ki, ömrünü makaronla vurur və yaxud da heç elə insanlar var ki, heç o makaronu da yiyə bilmir. Birinin üstünə 5 dəfə baha olmağına Abbas etiraz edib. Yumurtanın bir dənəsi 1 manatdır. Çörək 2 manatdır. Soğanın qiymətini Allah bilir, kartofun qiymətini. Yəni xırda, hələ xırda bir şey deyirəm ki, yəni yumurta 1 manatdır. Toyuq, balaca bir toyuq 3 manatlıq toyuq belə 10 neçə manata çıxıb gedir. Abbas demişdi saat 3-də zəng eləyəcəm. Xəbər eləmişdi. Artıq 4-də qalır. Abbasın zəngi gəlməyib. Mən özüm zəng eləyirəm. Telefonu söndürürlər. Bu türmənin nömrəsidir. Mənim övladım türmədə qurcalan deyir ki, mənim övladımın da azadlığını istəyirəm. Övladımla tutulan oğlanların da azadlığını istəyirəm. Onlar da mənim oğlanlarımdır.